bir nəfər adama bir otaq versin prezidentimiz İlham Əliyev. Bir otaq versin, mən orada yaşayım. 92-ci ildə məcburi köçkün həyatı yaşayan Rəfiqə xanım Sumqayıtda yaşayır. Oğlu üzündən evsiz qalan Rəfiqə xanım xahiş edir ki, onun evlə təmin olunmasında ona kömək etsinlər. Sumqayıtda yaşayıram oğul. Yaşayırdım. Oğlum borca düşdü, evi satdı, çıxdı, getdi Rusiyada, yoldaşımla da aralandı. İndi qalmışam aralarda. Gedirəm qız evinə, yeznədən utanlam. Qohum evinə gedirəm, utanlam. İndi də gəlmişəm, bunlar mənim mamam, bibim oğludur. Gəlib bunların yanında qalıb. Gedirəm Sumqayıtın icra həkiminə, nə bilim, evlərə baxanlara, hər sənə şikayət edirəm. Deyirəm, deyir ki, sən get bir obşteldə yaşa, sağ ev versinlər. Mən obşteli hardan alım? Hörmətli Mehriban xanımla artıq dərəcədə xahiş edirəm. Məni nəzər alsın, mənə bir sığınacaq versin, mən orada yaşayayım, qadan alım. Mənim sözüm budur, başıma. Prezidentimizdə mən bunu xahiş edirəm. Qalmışam bu yaşında, elə ana kimi, bir yaşlı adam kimi. 92-dən gəlmişəm, ev satılandan sonra da 2 ildir qalmışam aralarda, qapılarda. Gedirəm də məni qəbul eləmirlər, deyir, get bir obştelə yığıl, obştelədə makin verir, heç kim gedirəm vermirlər. Prezidentimizdən artıq dərəcədə Mehriban xanımla İlham Əliyevdən xahiş edirəm ki, məni nəzər alsın, mənə bir sığınacaq versin. Mənim sözüm budur.